Biləsuvarda yanğın olub. Rayonun Ağayrı kəndində ümumi sahəsi 160 kvadrat metr olan bir mərtəbəli 5 otaqlı evin dam örtüyünün yanar konstruksiyaları 50 kvadrat metr sahədə və evin zirzəmisindən yığılan 4 ton ot bağlamasının 2 tonu yanıb, evin və ot bağlamasının qalan hissəsi alovdan mühafizə edilib. Yanğın söndürülüb, faktla bağlı araşdırma aparılır.